Rusiya Federasiyasında miqrantların əmək fəaliyyəti ilə bağlı yeni qaydalar qüvvəyə minib. Yanvarın 7-sindən Rusiya da işləmək üçün patent alan əcnəbilər 2 ay ərzində əmək fəaliyyəti barədə Daxili İşlər Nazirliyinin ərazi bölməsində məlumat verməlidirlər. Eyni zamanda onlar əmək müqaviləsinin və ya mülki hüquqi müqaviləsinin surətini də təqdim etməlidirlər. Əmək fəaliyyəti haqqında məlumat verilmədiyi təqdirdə əcnəbinin patenti ləğv olunur. Qeyd edək ki, indiyədək əzərbaycanlılar patent alandan sonra əmək fəaliyyətinə başlamaları barədə məlumatı istənilən vaxt təqdim edə və ya patentin məbləğini ödəyərək Rusiya ərazisində qala bilərdilər.